Salam hörmətli izləyicilər. Bu günlərim satışa çıxan Qəbələdə Dragan qəsəbəsində satışa çıxan 18 sortda həyət evi təklif eləyəcəm. Dragan qəsəbəsində yola magistral yola yaxındır. Qəbələ Şəki yolunun üstündədir. (18) sort qupçalı ərazidə yerləşir ev. Belə böyük bir setkası var. Bu setkada hamam tuvalet nəzərdə tutulubdur. Baş üstədə mətbəxi var. Bu gördüyün görünən, qarşıda görünən ambar kimi istifadə olunur. Həyətdə bütün meyvə ağacları var. O görünən şabalı ağaçlarda bu həyətə aiddir. Evin içine girək. Bura mətbəx hissəsidir girişdə. Qarşıda texniki otaq, sauna və burada hamam tuvalet var, bir də otaq var. Bir dənə də yataq otağı. Hündür kürsülü bir mərtəbəli evdir. Bura hol hissəsidir, belə dekorasiyayla bəzədilib. İstitmə sistemi kombidir. Saunası həm qazla, həm də odunla işləyir. İki yataq otağı. Üç yataq otağı. Bir tərəfdə olan 5 yataq otağıdır. Gördüyünüz kimi, o bir tərəfdə mətbəx. Sauna və bir yataq otağı var. Evin ərazisi, həyətinin ərazisi 18 sot qupçalıdır. Əlavə olaraq da 2 sot zərfi var. 20 sotdadır ev. Həyətin giriş hissəsində ambar kimi istifadə olan tikilidir. Bura özü bir ayrıca evdir. Və həyətin bir hissəsində tərəvəz bədərmək üçün bostan yeri ayrılıbdır. Belə bir yerdir. Evin qiyməti 250 min manat olaraq təklif olunur. 18 sotda 6 otaqlı sauna. Əlavə besedkası və həyətində böyük bir ambarı olan evdir.